Salam əziz 10-cu sinif şagirdləri, hər birinizin növbəti Azərbaycan dili dərsində xoş gördük. Bugünkü Azərbaycan dili dərsimizin mövzusu Söhrab Tahirin birlik şeiridir. Mən sizin için burada bir atalar sözü təqdim etmişəm. Birlikdən qüvvət doğar. Demək biz şeirin mahiyyətində əslində bu atalar sözündə ehtiva olunan mənanı gəzəcəyik. Gəlin görək nələrlə qarşılaşırıq. Demək şeirdən bəzi misraları mən sizin diqqətinizə təqdim edirəm. Həmin misralar əslində şeirin bizə çatdırmaq istədiyi əsas informasiyanı əhatə edir. Baxın, bu misraları sizə təqdim edirəm. Birləşək, dünyada güclər birləşib. Birləşib dünyada dili ayrılar, torpağa ayrılar, elə ayrılar. Birləşsin bizim də məskənlərimiz, qalaya çevrilsin ürəklərimiz. Çaylar birləşəndə dənizə dönür, dənizlər düşmənə qorxunç görünür. Birləşmək hər yerdə iti silahdır. Xalqın haqq yoludur bu birlik yolu. Əslində şeirin ideyasına biz diqqət yetirsək, görərik ki, burada sanki insanın birliyinin nə dərəcədə böyük əhəmiyyətli olduğunu əsaslandırmaqdan ötürü müəllif təbiətdə bu birliyi insan birliyinə nümunə göstərir. O qeyd edir ki, insan təbiət birliyi möcüzə yaratdığı kimi təbiət təbiət birliyi həmçinin də insan-insan birliyi də möcüzə yaratmaq qabiliyyətinə malikdir. Demək, baxın, mən sizə burada iki şəkil təqdim etmişəm. Birincisində bu məşhur Sabirabad rayonu ərazisində yerləşən Suqovşan kəndidir. Və həmin Suqovşan kəndində görürsünüz, Kür çayı ilə Araz çayı bir-birinə qovuşur. Hər iki çayın müəyyən bir en hissəsi şəkildə görünür, amma onlar birləşəndən sonra həqiqətən də böyük bir nəhrə, böyük bir çaya çevrilirlər. Növbəti şəkildə isə insan təbiət birliyidir. İnsan təbiət birliyindən isə görürsünüz, yeni pöhrə göyərir və bunun da nəticəsində insanın təbiətə verdiyi enerji, insanın təbiətə göstərdiyi qayğı təbiətdə yeni bir canlanmaya səbəb olur. Demək, bizə şeirin ideyası onu verir ki, təbiətlə insan birləşəndə təbiəti gözəlləşdirir, təbiəti dirçəldir. Təbiətlə təbiət birləşəndə daha möhtəşəm bir mənzərə ortalığa çıxır. Amma insanla insan birləşəndə bu artıq böyük birliyə çevrilir və həmin böyük birlik xalqı formalaşdırır, xalqın ideologiyası onu millətə çevirir, onu dövlətə çevirir və bunun da nəticəsində bunlar hamısı birlikdə böyük bir güc rəmzinə çevrilir. Bu günlər ölkəmizdə baş verən hadisələr əslində bizim xalqın birliyinə əyani bir misaldır. Baxın, mən sizə burada birinci şəkil təqdim edirəm. Birinci şəkil təqribən 2000-ci illərdə bugünkü prezidentimiz cənab İlham Əliyevin xalqla olan görüşlərindən çəkilmiş bir şəkildir. Burada siz xalqla dövlət rəhbərliyin birliyini görürsünüz. İkinci şəkil isə məşhur Şuşa qalası, Şuşa qalasından açılmış Azərbaycanın üç rəngli böyük bir bayrağını görürsünüz. Bu nəyin rəmzidir? Biz şeiri necə oldu ki, gətirib belə bir ideya ilə birləşdirəsi olduq? Demək, xalqın birliyi həm də böyük qələbənin müjdəçisidir. Xalqın birliyi həm də qələbənin səbəbkarıdır. Demək, Azərbaycan xalqı bir olmasaydı, Azərbaycan xalqı bir yumruq kimi birləşməsəydi, onda biz bugün Şuşa adlı qalanı işğaldan azad edə bilməzdik. Amma məhz bu birliyin səbəbindən, xalqla ordu birliyi səbəbindən, xalqın bir olması səbəbindən Azərbaycan belə bir möhtəşəm qələbəyə imza atdı. Və bugün Azərbaycan öz ərazi bütövlüyünü təmin etdi. Məhz bu, xalqın birliyi, insanların birliyi nəticəsində mümkün oldu. Əziz şagirdlər, keçdiyimiz bu dərsin əsas ideyası bizə onu verir ki, siz yaşadığınız cəmiyyətdə birliyin nəyə qadir olduğunu biləsiniz və həmin birlik əgər insanların rifahına, yaşadığınız dövlətin, vətəndaşının firavan həyatına xidmət edirsə, bu birlik nə gözəl bir birlikdir. Siz yaşadığınız cəmiyyətdə bu birliyə nail olmaqdan ötürü nə etməlisiniz? Dövlətin əsas prinsiplərinə sadiq qalmalısınız, onun qanunlarına əməl etməlisiniz və ən əsası, ana qanunumuzla sizə verilən hüquqlardan istifadə edərək dövlətimizin böyüklüyü, xalqımızın firavanlığı naminə siz də bir vətəndaş kimi əlinizdən gələni etməlisiniz. Bugün sizin əsas vəzifəniz, əsas vətəndaş borcunuz savadlı olmaq
və dövlətin gələcəyi üçün işıqlı bir vətəndaşa çevrilməkdən ibarətdir. Keçdiyimiz dərsimizin sizə vermək istədiyi əsas mesaj da məhz bundan ibarətdir. Bununla bağlı bəzi tapşırıqlar var. Mən istərdim ki, həmin tapşırıqların da icrasına diqqət yetirək və bununla da müəyyən nəzəri və praktik bilgilərimizi yada salaq. Tapşırıq 1-də qeyd olunur. Şeirin epiqrafında mübtəda ilə xəbərin uzlaşmasında hansı qayda pozulmuşdur? Sizin yadınıza gəlirsə, biz ədəbi normaları keçəndə burada müxtəlif ədəbi normaların hansı səbəbdən pozulduğu haqqında ətraflı məlumat vermişdik. İndi baxın, şeirin epiqrafında mübtəda ilə xəbərin uzlaşmasına diqqət yetirək. Qar dənələri çox incədir, ancaq birləşəndə görün nələr edə bilirlər. Demək, bu cümlədə əslində ilk baxışdan baxdıqda qar dənələri bilirlər. Mübtəda ilə xəbər kəmiyyətə görə uzlaşmışdır. Ancaq belə bir incə məqam vardır. Həmin incə məqamı biz xatırladaq. Əgər mübtəda cansızdırsa, o cəmdə olsa belə xəbərin onunla cəmlənməsinə ehtiyac yoxdur. Bu halda biz mübtəda ilə xəbər arasında əslində kəmiyyətə görə uzlaşmanın olduğunu görürük, amma mübtədamız cansızda olduğuna görə bu uzlaşma dilimizdə olan qrammatik normanı pozur. Növbəti tapşırığımıza diqqət yetirək. Tapşırıq nömrə 2-də qeyd olunur. Şeirin epiqrafına münasibət bildirin, o əsərin ideyası ilə səsləşirmi? Bir də epiqrafı oxuyuruq, qar dənələri çox incədir, ancaq birləşəndə görün nələr edə bilirlər. Mən bayaq sizə qeyd elədim, təbiətlə təbiət birləşəndə artıq möhtəşəm bir mənzərə ortalığa çıxır. Məhz qar dənələri həqiqətən də ayrı-ayrılıqda hətta gözlə görünməyəcək qədər gözəlliyə, incəliyə malik zərrəciklərdir. Yalnız onlar birləşəndə görün nələr əmələ gətirirlər, böyük qar uçqunları, böyük təbii fəlakətlər və həmçinin də onlar birləşərək torpağın səthini tamamilə bağlayırlar və bunun da nəticəsində payızlıq əkinlər qurtdan, quşdan, digər zərər verici həşəratlardan qorunurlar. Məhz qar dənələri bir məqamda birləşib hansısa bir qar uçqunu fəlakət yaradırlarsa, digər məqamda birləşərək isə bitkiləri müxtəlif zərərli həşəratlardan qoruyaraq onları növbəti yaz üçün bəsləyirlər. Demək, şeirimizin epiqrafı şeirimizin tamamilə məzmununa uyğun gəlir və onların ideyası demək olar ki, eynidir. Əziz şagirdlər, indi isə ev tapşırığına diqqət yetirək. Əslində, dərsliyinizdə belə bir tapşırıq qeyd olunmuşdu, amma bu tapşırıq orada başqa məqsədlə yerinə yetirilməli idi. Lakin mən istəyirəm ki, bu tapşırıqda biz məqsədi dəyişək və siz bu sxemin üzərində tamam yeni bir tapşırıq həll edəsiniz. Bu nədir? Bədii publisistik mətin qurmaq. Demək, burada söhbət birlik sözündən gedir və birlik sözünün ehtiva etdiyi mənalardan ittifaq, bütövlük, uyğunluq, bölünməzlik, əlaqə, ünsiyyət, həmrəylik və vəhdət. Sizdən bu tapşırığı bu şəkildə icra etməyi xahiş edirəm. Demək, bu sözün işləndiyi mənalara uyğun olaraq cümlələr qurmalısınız və həmin cümlələrdən ibarət mətn bədii publisistik üslubda olmalıdır. Yaratdığınız mətni, istənilən mövzuda bir mətni öz qəzet səhifənizdə yerləşdirə bilərsiniz. Əziz şagirdlər, bu günlər ölkəmizdə koronavirusa yoluxma statistikası hədsiz dərəcədə artdığına görə sizlərdən də məsuliyyətinizi artırmaq tələb olunur. Bunun üçün ilk növbədə şəxsi gigiyenanıza fikir verməlisiniz, sosial məsafələrə diqqət yetirməlisiniz və maskalardan mütəmadi istifadə etməlisiniz. Əgər belə olarsa, siz həm özünüzü, həm ailənizi, həm də millətimizi, dövlətimizi qorumuş olacaqsınız. Növbəti dərsdə görüşənə qədər hələlik. Salam, fizika dərsində xoş gördük. Dərsimizin mövzusu Newton qanunlarıdır. Bilirsiniz ki, biz hazırda dinamika bölməsini öyrənirik və dinamikanın əsasını Newtonun 3 qanunu təşkil edir və ona görə də bu qanunlara dinamikanın əsas qanunları da deyilir. Dinamikanın əsas qanunları nəzəri yolla çıxarılmayıb, bir çox təcrübi faktların, müşahidələrin, nəticələrinin ümumiləşməsi kimi Newton tərəfindən müəyyənləşdirərək qanun şəklində salınmışdır. İndi biz bu qanunları öyrənək, onların mahiyyətinə nəzər salaq. Siz bu qanunları 7-ci sinifdə oxuyarkən də yəqin ki, öyrənmişsiniz və bir sıra təcrübələr işləmişsiniz. Hər bir cisim digər cisimlərlə əhatə olunmuşdur.
Və bu cisimlər arasında qarşılıqlı təsir mövcuddur. Yəni, hər hansı cismə əhatə olunduğu digər cisimlər müəyyən qüvvə ilə təsir göstərir. Və bu təsirlər bir-birini tarazlaşdıra bilər və müəyyən hal ola bilər ki, bu təsirlər bir-birini tarazlaşdırmasın. Yəni, başqa sözlə, cismə təsir göstərən qüvvələrin əvəzləyicisi sıfıra bərabər ola da bilər, olmaya da bilər. Biz əvvəlcə fərz edək ki, cismə digər cisimlər təsir göstərir və bu təsirlər bir-birini tarazlaşdırır. Yəni, əvəzləyici qüvvə sıfıra bərabərdir. Bu halda cismin mexaniki halı necə olar və cisim necə hərəkət edər? Sualına ilk dəfə İtalyan alimi Galiley cavab vermişdir. Galileyə qədər hesab olunurdu ki, cismə xarici təsir olmazsa, yəni cismə heç bir cisim təsir göstərməzsə və yaxud cismə göstərilən təsirlər bir-birini tarazlaşdırarsa, onda cisim yalnız sükunət halında ola bilər. Yəni, əvəzləyici qüvvə sıfır olarsa, cisim hərəkətdə ola bilməz fikri Galileyə qədər uzun illər hökm sürmüşdür. İlk anda sizə də elə gələ bilər ki, bu həqiqətən də belədir. Yəni, cismi hərəkətə gətirən qüvvənin təsiri kəsildikdən sonra cisim də dayanar. Məsələn, mən deyək ki, masanı hərəkət elətdirirəm, itələməklə və yaxud da özümə doğru dartmaqla, müəyyən qüvvə tətbiq eləməklə hərəkət elətdirirəm və mən tətbiq etdiyim qüvvəni kəssəm, o qüvvənin təsiri olmazsa, masa dayanacaq. Deməli, cismi, sükunət vəziyyətində olan cismi hərəkət etdirən qüvvənin, onun hərəkətini təmin edən qüvvənin təsiri kəsildikdən sonra belə çıxır ki, cisim sükunət vəziyyətində qalır. Amma biz masa ilə döşəmənin arasında olan sürtünmə qüvvəsini də nəzərə almaqla, sürtünmə qüvvəsinin hərəkətə əks təsir göstərərək onu dayandırmağını nəzərə almaqla bu fikirdən vaz keçə bilərik. Beləliklə, Galileyə görə cismə xarici təsir olmazsa və ya cismə edilən təsirlər bir-birini tarazlaşdırarsa, onda cisim ya sükunət halında olar, ya da düz xətli, bərabər sürətli hərəkət edə bilər. Yəni, buradan göründüyü kimi, əvəzləyici qüvvə sıfır olduqda cisim sükunət halında ola da bilər, amma düz xətli, bərabər sürətli hərəkət edə bilər. Üfiqi səth üzərində cisim sükunət vəziyyətindədir. Bu halda cismə iki qüvvə təsir göstərir. Ağırlıq qüvvəsi və dayağın reaksiya qüvvəsi. Bu qüvvələr modulca bir-birlərinə bərabərdir, amma istiqamətcə əksdir. Yəni, bu qüvvə vektorlarının cəmi sıfıra bərabərdir. Əvəzləyici qüvvə sıfıra bərabərdir. Bu halda cisim sükunətdədir. Biz təsəvvür edək ki, cismə müəyyən bir zərbə vurmuşuq, müəyyən qüvvə ilə itələmişik. Onda cisim müəyyən sürət alacaqdır. Bir müddət hərəkət edərək dayanacaqdır. Əgər biz sürtünmə qüvvəsini tamamilə aradan qaldıra bilsəydik və havanın müqavimət qüvvəsi də olmasaydı, yəni cismin hərəkətinin dayanmasına səbəb olan qüvvə, sürətinin azalmasına səbəb olan qüvvə olmasaydı, onda cisim zərbədən sonra aldığı sürətə bərabər sürətlə, düz xətli bərabər sürətlə hərəkətini davam etdirərdi. Cismə başqa cisimlərin təsirləri bir-birini tarazlaşdırarsa, onda cisim ya sükunətdə qalar, ya da düz xətli, bərabər sürətli hərəkət edə bilər. Fikri Galileyin ətalət prinsipidir. Newton Galileyin ətalət prinsipinə istinad edərək, özünün birinci qanununu belə müəyyənləşdirmişdir ki, elə hesablama sistemləri vardır ki, həmin sistemlərə görə cismə digər cisimlər təsir etmədikdə və yaxud cismə edilən təsirlər bir-birini kompensasiya etdikdə, cisim öz sükunət və ya düzxətli bərabər sürətli hərəkət halını saxlayır. Bu nə deməkdir? Yəni, bir qədər əvvəl dediyimiz kimi, əvəzləyici qüvvə sıfıra bərabərdirsə, cisim düzxətli bərabər sürətli hərəkət edə bilər və yaxud sükunətdə qala bilər. Başqa sözlə, cisim sükunətdə idisə, sükunət halını saxlamağa davam edəcək. Əgər hərəkət edirdisə, onda həmin sürətlə düzxətli bərabər sürətli hərəkət halını davam etdirəcək. Nə vaxta kimi? O vaxta kimi ki, əvəzləyici qüvvə sıfırdan fərqli olsun. Cismə qüvvə təsir etsin. Cismə qüvvə təsir etdikdən sonra cisim sükunət və ya düzxətli bərabər sürətli hərəkət halından çıxacaq. Newtonun birinci qanunu
bütün hesaplama sistemlerinde ödənilmir. Bilirsiniz ki, biz hərəkəti müəyyən seçilmiş hesaplama sisteminə görə öyrənirik. Newtonun birinci qanununun ödənildiyi hesaplama sistemleri inersiyal və ya ətalət hesaplama sistemleri adlanır. Günəşlə bağlı hesaplama sistemleri inersiyal və ya ətalət hesaplama sistemleri kimi qəbul olunur. Ətalət hesaplama sisteminin əsas xassəsi ondan ibarətdir ki, cismə qüvvə təsir etmədikdə və ya cismə təsir göstərən qüvvələrin əvəzləyicisi sıfıra bərabər olduqda, cisim həmin sistemlərə görə öz sükunət və ya düzxətli bərabər sürətli hərəkət halını saxlayır. Yer bilirsiniz ki, həm günəş ətrafında, həm də öz ox ətrafında fırlanır və bu fırlanmalar nəticəsində yer müəyyən təzil alır, yəni yer günəşə nəzərən təzilli sistemdir. O baxımdan yeri biz dəqiq olaraq ətalət hesablama sistemi kimi götürə bilmərik. Yerin fırlanmalar nəticəsində aldığı təzillər amma o qədər kiçikdir ki, biz praktik olaraq təxminən yeri də ətalət hesablama sistemi kimi qəbul edirik. Əgər biz yeri ətalət hesablama sistemi kimi qəbul ediriksə, onda yerə nəzərən sükunətli olan və ya yerə nəzərən düzxətli bərabər sürətli hərəkət edən bütün sistemlər ətalət hesablama sistemləridir. Yəni, ətalət hesablama sistemləri bir-birinə nəzərən sükunətdə və yaxud da düzxətli bərabər sürətli hərəkət halında ola bilərlər. Bu baxımdan sonsuz sayda ətalət hesablama sistemi təsəvvür etmək olar. Bir ətalət hesablama sistemindən digərinə keçdikdə qiyməti dəyişməyən kəmiyyətlərə isə invariant kəmiyyətlər deyilir. Klassik mexanikada biz hansı invariant kəmiyyətləri qeyd edə bilərik? Kütlə, zaman, təcil və qüvvə. Bunlar invariant kəmiyyətlərdir. Mexaniki hərəkət qanunları bütün ətalət hesablama sistemlərində eynidir. Yəni, mexaniki hadisələr bütün ətalət hesablama sistemlərində eyni qanunla baş verir. Bu isə Galilein nisbilik prinsipi adlanır. Biz bir qədər əvvəl cismə başqa cisimlər təsir etmədikdə onun sükunət halını və sürətinin qiymət və istiqamətini saxlaması xassəsi haqqında danışdıq. Bu xassəyə ətalət deyilir. Cismə xarici təsir olmazsa, onun öz sükunət halını və yaxud da düzxətli bərabər sürətli hərəkət halını saxlaması xassəsi ətalət adlanır. Ətalət xassəsinə görə cisimlər anidən sürətini artıra bilməz, yəni müəyyən bir qiymətə çatdıra bilməz və yaxud da anidən kəskin olaraq azalda bilməz. Cismin sürətinin artması və ya azalması üçün müəyyən zaman lazımdır. Bu, cismin ətalətliyi ilə izah olunan bir hadisədir. Newtonun birinci qanundan iki mühüm nəticə alınır. Bunlar hansılardır? Sükunət və düzxətli bərabər sürətli hərəkət cismin eyni mexaniki halıdır. Və bu hal, xarici təsirə məruz qalmayan bütün cisimlərin təbii halıdır. İkinci mühüm xassə ondan ibarətdir ki, sükunət və düzxətli bərabər sürətli hərəkət halı yalnız qüvvənin təsiri ilə dəyişə bilər. Burada da bir qeyd edək ki, cismə bir neçə qüvvə təsir göstərə bilər, amma o qüvvələrin əvəzləyicisi sıfırdan fərqli olduqda cismin sükunət və düzxətli bərabər sürətli hərəkət halı dəyişər. Yəni, cisim sükunətdə idisə, sükunət halından çıxacaq, hərəkət edəcək və düzxətli bərabər sürətli hərəkət edirsə, onda bu hərəkət dəyişən sürətli hərəkətə keçəcəkdir. Deməli, Newtonun birinci qanunu cismin hansı şərtlər daxilində, hansı şəraitdə sükunətdə qalacağını və ya düzxətli bərabər sürətli hərəkət edəcəyini müəyyənləşdirən qanundur. Əvəzləyici qüvvə sıfıra bərabər olduqda bu cismin hansı mexaniki halda olacağını müəyyənləşdirən qanundur. Amma Newtonun birinci qanunu bir çox suallara cavab tapa bilmir. Məsələn, Newtonun birinci qanunu izah edə bilmir ki, bəs cismə təsir göstərən qüvvələrin əvəzləyicisi sıfırdan fərqli olarsa, o zaman cisim necə hərəkət edəcək, bu hərəkət kinematik baxımdan necə hərəkətdir? Bu kimi suallara Newtonun ikinci qanununa əsaslanmaqla cavab tapmaq olar. Newtonun ikinci qanunu da təcrübələr nəticəsində müəyyən edilmiş qanundur. Təcrübələrdən müəyyən edilmişdir ki, cismə təsir göstərən qüvvələrin, bu qüvvələrin təsiri nəticəsində cismin aldığı uyğun təcillərə nisbəti sabit kəmiyyətdir.
Yəni cismə F1 qüvvəsi təsir göstərirsə, bu qüvvənin təsiri altında cisim A1 təzil alırsa və F2 qüvvəsi təsir göstərirsə, bu qüvvəyə uyğun təzil A2-dirsə və s. onda F1 bölək A1, F2 bölək A2 və s. bu nisbət sabitdir və kütləyə bərabərdir. Cismin ətalətliyini xarakterizə edən kütləyə bərabərdir. Bu yazılışı bir az da ümumiləşdirərək A bərabərdir F bölək M şəklində yazmaq olar. Müəyyən olunmuşdur ki, cismin hərəkət təcili, cismin kütləsi sabit qaldıqda ona təsir edən əvəzləyici qüvvədən düzmütənasib asılıdır. Cismin kütləsindən isə əvəzləyici qüvvənin sabit qiymətində tərs mütənasib asılıdır. Buna Newtonun ikinci qanunu deyilir. Ətalət hesablama sistemində cismin aldığı təcil ona təsir edən qüvvələrin əvəzləyicisi ilə düz, cismin kütləsi ilə tərs mütənasib asılı olub, əvəzləyici qüvvənin istiqamətində yönəlir. Newtonun ikinci qanunun riyazi ifadəsi A bərabərdir, F bölək M şəklindədir. Qeyd etdiyimiz kimi, cismin təcili həmişə əvəzləyici qüvvə istiqamətində yönəlir. Və A-nın F-dən, A-nın M-dən asılılıqlarını qrafik formasında təsvir etsək, qeyd etdi ki, cismin təcili qüvvədən düzmütənasib asılıdır, kütlə sabit olduqda və cismin təcili kütlədən tərs mütənasib asılıdır, qrafik hiperboladır, əvəzləyici qüvvə sabit olduqda. Əgər cismə təsir göstərən qüvvə cismin sürəti istiqamətində yönələrsə, onda cisim yeyinləşən hərəkət edər. Əgər cismə təsir göstərən qüvvə sürətin əksinə yönələrsə, cisim yavaşlayan hərəkət edər. Yəni, sürəti zaman keçdikcə azalar. Cismə təsir göstərən modulca sabit qüvvə cismin sürət vektoruna perpendikulyar olduqda, onda cisim bu qüvvənin təsiri altında çevrə üzrə bərabər sürətlə hərəkət edər və bu qüvvə cismə radius boyunca çevrənin mərkəzinə doğru yönəlmiş təcil verəcək. Bu təcili biz çevrə üzrə bərabər sürətlə hərəkət mövzusunu öyrənərkən mərkəzə qaçma təcili adlandırdıq və onun düsturlarını yazdıq. Bu qüvvənin modulunu isə F bərabərdir M burax A münasibətindən tapa bilərik. Bu münasibəti biz Newtonun ikinci qanunundan aldıq. A bərabər F bölək M-lə F-i tapanda F bərabər MA olar və burada A-nın yerinə mərkəzə qaçma təcili düsturlarını yazmaqla qüvvənin modulu düsturlarını ala bilərik. Yəni, M vuraq V kvadratı böləyir və yaxud A-nın yerinə 4 pi kvadratı bölək T kvadratı vuraq R yaza bilərik və yaxud 4 pi kvadratı N kvadratı R yaza bilərik və yaxud mərkəzə qaçma təcili bilirsiniz, omega vuraq V kimi də ifadə olunur. Mərkəzə qaçma təzilinin düsturlarını yerinə yazmaqla biz çevrə üzrə bərabər sürətlə hərəkət zamanı qüvvənin modulunu düsturlarını aldıq. Newtonun üçüncü qanunu isə qarşılıqlı təsirdə olan cisimlərin bir-birinə göstərdiyi təsir qüvvələri arasındakı münasibəti ifadə edən qanundur. Newtonun üçüncü qanunu da təcrübələr yolu ilə o təcrübələrin nəticələrinin ümləşməsi kimi müəyyən edilmiş qanundur. Təcrübələr göstərir ki, qarşılıqlı təsirdə olan cisimlərin aldıqları təcillərin modulları nisbəti onların kütlələrinin tərs nisbətinə bərabərdir. Buradan biz M1 A1 bərabərdir M2 A2 münasibətini alırıq və qarşılıqlı təsirlər zamanı İki cismin bu təsirlər nəticəsində aldıqları təcillər istiqamətcə əksdir. İstiqaməti də nəzərə almaqla yazılmış, skalyar şəkildə yazılmış bu düsturu biz vektorial şəkildə yazsaq, onda yaza bilərik M1, A1 vektoru bərabərdir mənfi M2, A2 vektoru. Burada mənfi işarəsi göstərir ki, A1 və A2 təcilləri əks istiqamətlərə yönəlmişdir. Burada diqqət edin, M1, A1-in əvəzinə F1, M2, A2-nin əvəzinə isə F2 yazmaqla bu münasibəti F1 vektoru bərabərdir mənfi F2 vektoru şəklində yazmaq olar. Bu, Newtonun üçüncü qanunun riyazi şəkildə ifadəsidir. Yəni, qarşılıqlı təsirdə olan cisimlər bir-birinə
modulca beraber istiqamətcə bir düz xətt üzrə əks istiqamətlərə yönələn qüvvələrlə təsir göstərirlər. Bu qüvvələri biz təsir və əks təsir qüvvələri adlandıra bilərik. Newtonun 3-cü qanunundan aşağıdakı nəticələr çıxır. Cisimlərin qarşılıqlı təsiri zamanı eyni anda yaranan qüvvələr eyni təbiətlidir. Məsələn, iki kürə elastiki toqquşduqda onlar bir-birinə elektromaqnit təbiətli qüvvələrlə təsir göstərirlər. Və qarşılıqlı təsir nəticəsində meydana çıxan qüvvələr, yəni biz buna təsir və əks təsir qüvvələri də deyə bilərik, bir-birini heç vaxt tarazlaşdıra bilməz. Niyə tarazlaşdıra bilməz? Ona görə ki, bu qüvvələr eyni cismə tətbiq olunmur. Müxtəlif cisimlərə tətbiq olunduğu üçün bu qüvvələr bir-birini tarazlaşdıra bilməz. Yalnız elə qüvvələri bir-birini tarazlaşdırar ki, onlar eyni cismə tətbiq olunmaqla modulca bərabər və istiqamətcə əks olsun. Beləliklə, əziz şagirdlər, biz bugün Newton qanunlarını öyrəndik. Siz eyni zamanda koronavirusla mübarizə aparmağı diqqətinizdən qaçırmayın. Virustan özünüzü qoruyun. Sağ olun, növbət dərsdə görüşənə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu çevirmə düsturları və onların tətbiqləri olacaqdır. Trigonometrik funksiyalar içərisində göstərək ki, cüt funksiya yalnız kosinus funksiyasıdır. Digər üç funksiya, yəni sinus, tangens və kotangens isə tək funksiyadır. Yəni, sinus mənfi alfa bərabərdir mənfi sinus alfaya. Tangens mənfi alfa bərabərdir mənfi tangens alfaya. Kotangens mənfi alfa bərabərdir mənfi kotangens alfaya. Yəni, bu təklik şərtidir. Kosinus mənfi alfa bərabərdir kosinus alfaya. Müsbət alfa bucağı təbii ki, saat əqrəbinin əks istiqamətində alfa qədər dönməyə deyəcəyik. Bu zaman nöqtənin koordinatlarına x-y deyək. Mənfi alfa isə saat əqrəbi istiqamətində alfa dərəcə aşağı düşəcəyik. Bu zaman isə nöqtənin koordinatlarına a-y desək, x mənfi y olar. Yəni, sadəcə y əksinə dəyişir, x isə eyni qalır. Onda sinusun tərifinə görə sinus alfa bərabər idi y-in erə nisbəti, kosinus alfa bərabər idi x-in erə nisbəti, tangens alfa bərabər idi y-in x-ə nisbəti, kotangens alfa isə bərabər idi x-in y-ə nisbəti. Bu münasibətləri mənfi alfa bucağı üçün yazsaq, onda sinus mənfi alfa bərabərdir. Artıq mənfi alfa bucağının ordinatı mənfi y-ə bərabərdir, yəni mənfi y-in erə nisbəti və y-in də erə nisbətinin sinus alfa olduğunu nəzərə alsaq, bu da bərabərdir, mənfi sinus alfa alaraq. Kosinus alfa bərabərdir, kosinus mənfi alfa bərabərdir. Artıq mənfi alfa bucağının da apsisi yenə də x-dir, elə x-in erə yazacağım. Bu da bərabərdir. Elə x-in erə nisbətinin də kosinus alfa olduğunu nəzərə alsaq, alırıq ki, kosinus mənfi alfa bərabərdir kosinus alfaya. Tangens mənfi alfa bərabərdir. Deməli, mənfi alfa bucağının ordinatının apsisinə nisbəti, yəni mənfi y-in x-ə nisbəti yazacağım. Və y-in x-ə nisbətinin də tangens alfa olduğunu nəzərə alsaq, alarıq ki, tangens mənfi alfa bərabərdir mənfi tangens alfaya. Həmçinin kotangens mənfi alfa bərabərdir mənfi kotangens alfaya. Beləliklə, trigonometrik funksiyalar içərisində cüt funksiya yalnız kosinusdur, digər üç funksiya isə tək funksiyadır. Məsələn, sinus mənfi 30 dərəcə bərabərdir mənfi sinus 30 dərəcəyə. Bu da bərabərdir mənfi 2 dəbirə. Tangens mənfi 60 dərəcə bərabərdir mənfi tangens 60 dərəcəyə. Bu da bərabərdir. Tangens 60-ın da qiyməti kök altı üstü, mənfi kök altı üçə. Kosinus mənfi 60 dərəcə bərabərdir
Kosinus cüt funksiya olduğundan artık orada mənfinin bir rolu olmur. Bərabərdir kosinus 60 dərəciyə və bu da bərabərdir 2-də 1-ə. İndi isə trigonometriyada mühüm tətbiqi əhəmiyyəti olan düsturlardan çevirmə düsturlarını göstərək və necə alınır bəzilərinə baxaq. Tutaq ki, dönmə bucağının son tərəfi birinci rübdədir. A nöqtəsi deyək. Koordinatlar x, y olsun. Yəni, bu məsafə x-dir. Bu məsafə isə y-dir. Bura alfa olduğundan, bura 90 minus alfa olur. Onda biz alfa bucağı üçün trigonometrik münasibətləri yazsaq, sinus alfa bərabərdir. Y-in erə nisbəti. Kosinus alfa bərabərdir. X-in erə nisbəti. Tangens alfa bərabərdir. Y-in x-ə nisbəti və kotangens alfa bərabərdir. X-in y-ə nisbəti. Eyni şey digər iti bucaq 90 dərəcə minus alfa üçün yazsaq, onda sinus 90 dərəcə minus alfa bərabərdir. Artıq burada 90 minus alfanın qarşısındakı katet x-dir. Yəni x-in erə nisbəti. Kosinus 90 dərəcə minus alfa bərabər olar. Y-in erə nisbəti. Tangens 90 dərəcə minus alfa bərabər olar. X-in y-ə nisbəti. Kotangens 90 minus alfa da bərabər olar. Y-in x-ə nisbəti. Bu bərabərlikləri müqayisə etsək, görərək ki, sinus 90 dərəcə minus alfa ilə kosinus alfa eynidir. Yəni, yaza bilərik ki, sinus 90 dərəcə minus alfa bərabərdir kosinus alfaya. Kosinus 90 dərəcə minus alfa bərabərdir sinus alfaya. Tangens 90 dərəcə minus alfa bərabərdir kotangens alfaya. Və kotangens 90 dərəcə minus alfa bərabərdir tangens alfaya. Bunu belə rahat şəkildə yadda saxlaya bilərik ki, 90 dərəcədə adını dəyişir, yəni sinus kosinusa çevrilir, kosinus sinusa, tangens kotangensə, kotangens isə tangensə çevrilir və işarə də saxlanılır. İndi isə bu dediklərimizi 90 dərəcə plus alfa üçün göstərək. Alfa bucağını daha 90 dərəcə döndərək, yəni bu bucaq 90 olsun. A iştirik nöqtəsi deyək. Bura 90-dır, bura alfadır. Bütövlükdə bucaq 180 olmağından ötürü bura 90 minus alfa olur. Onda bura alfa olur. Beləliklə alırıq ki, birinci və ikinci düz bucaqlı üç bucaqlar hər ikisi bərabərdir. Çünki hər ikisində hipotenuz ortaqdır, eynidir. Və hər ikisinin də bucaqları da eynidir. Onda alfanın qarşısında duran tərəf. Burada y olduğundan burada y-dir. Bura isə x-ə bərabər olur. Onda A iştirik nöqtəsinin koordinatları mənfi y, x olar. Beləliklə biz bütövlükdə burada 90 dərəcə plus alfa olan bir bucağı alırıq və sinusun tərifinə görə yaza bilərik ki, sinus 90 dərəcə plus alfa bərabərdir x-in erə. Kosinus 90 dərəcə plus alfa bərabərdir mənfi y-in erə. Tangens 90 dərəcə plus alfa bərabərdir mənfi x-in y-ə. Və kotangens 90 dərəcə plus alfa da bərabərdir mənfi y-in x-ə. X böl erin kosinus alfaya bərabər olduğunu nəzərə alsaq, onda sinus 90 dərəcə plus alfa bərabərdir kosinus alfaya. Kosinus 90 dərəcə
plus alfa bərabərdir y böl r-in də sinus alfa olduğunu nəzərə alsaq, qarşında da mənfi var, mənfi sinus alfaya. Tangens 90 dərəcə plus alfa bərabərdir mənfi kotangens alfaya. Kotangens 90 dərəcə plus alfa bərabərdir mənfi tangens alfaya. Beləliklə 90 üstə gəl alfada sinus adını dəyişir, işarəsini dəyişmir. Digər üçü isə həm adını dəyişir, həm işarəsini dəyişir. Analoji qayda ilə digər çevirmə düsturlarını da yazmaq olar. Sinus 180 dərəcə minus alfa bərabərdir sinus alfaya. Kosinus 180 dərəcə minus alfa bərabərdir mənfi kosinus alfaya. Tangens 180 dərəcə minus alfa bərabərdir mənfi tangens alfaya. Kotangens 180 dərəcə minus alfa bərabərdir mənfi kotangens alfa alarıq. Yəni 180 minus alfada ad dəyişmir, ad olduğu kimi qalır. Yalnız sinus işarəsini dəyişmir, digər üçü isə işarəni əksinə dəyişir. Məsələn, tutaq ki, deyir, sinus 120 dərəcəni hesablayın. Sinus 120 dərəcə bərabərdir. Çevirmə düsturuna görə 120-ni sinus 180 minus 60 yazaram. Bu da bərabərdir. Adın dəyişmir, yəni sinus 60 olaraq qalacaq, işarəsini də dəyişmir. Bu da bərabərdir. Kök altda 3 bölünsün 2. Kosinus 150 dərəcə bərabərdir. Kosinus 180 dərəcə minus 30 dərəcə. Bu da bərabərdir. Kosinus da 180 minus da adını dəyişmir. Amma işarəsini dəyişir. Mənfi kosinus 30 dərəcə. Bərabərdir. Mənfi kök altda 3 bölünsün 2-yə. Həmçinin dediklərimizi 180 plus alfa üçün də yaza bilərik. Sinus 180 plus alfa bərabərdir mənfi sinus alfaya. Kosinus 180 plus alfa bərabərdir mənfi kosinus alfaya. Tangens 180 dərəcə plus alfa bərabərdir tangens alfaya. Kotangens 180 dərəcə plus alfa bərabərdir kotangens alfaya. Yəni 180 plus alfada tangens ilə kotangens adını dəyişmir, işarəsini də dəyişmir, amma sinus və kosinus isə yalnız işarəsini dəyişir. Məsələn, sinus 210 dərəcəni hesablayaq. 210 dərəcəni 180 plus 30 yazarıq. Bu da bərabərdir. Mənfi sinus 30 dərəcəyə bərabərlər mənfi 2-dədir. Çünki 210 dərəcə 3-cü rübün bucağı idi. 3-cü rübdə sinus mənfi olduğuna görə onun qiyməti mənfi olmalı idi. Kosinus 240 dərəcəni hesablayaq. Kosinus 240 bərabərdir. Kosinus 180 plus 60. Bu da bərabərdir. Adın dəyişmir, amma işarəsini dəyişir. Kosinus 60-ın da 2 də 1 olduğunu nəzərə alsaq, kosinus 240 dərəcə bərabərdir, mənfi 2 də 1. Tangens 210 dərəcəni hesablayaq. Tangens 180 plus 30 dərəcə. Bu da bərabərdir tangens 30 dərəcəyə. Çünki 180 plus alfada tangens adını dəyişmir, işarəsini də dəyişmir. Tangens 30 dərəcənin də qiyməti 1 bölünsün kök altda 3-ə bərabərdir. İndi isə 270 dərəcə minus alfa bucağı üçün çevirmə düsturlarını yazaq. Deməli, 270 dərəcə minus alfada da adın dəyişir, sinus kosinusa keçir, işarəsini də dəyişir. Kosinus 270 dərəcə minus alfa bərabərdir. Bu da adın dəyişir, sinus alfa, işarəsini də dəyişir. Tangens 270 dərəcə minus alfa bərabərdir. Kotangens alfaya. Kotangens 270 dərəcə minus alfada bərabərdir tangens alfaya. Beləliklə 270 minus alfada hamısı adını dəyişir.
Tangens ile kotangens işarəsini dəyişmir, amma sinus ile kosinus işarəsini dəyişir. Bu bərabərliklərdən hansısa birinin doğruluğunu göstərək. Məsələn, tangens 270 dərəcə minus alfanın kotangens alfaya bərabər olduğunu göstərək. 270 minus alfanı 180 dərəcə üstə gəl 90 dərəcə minus alfa yazarıq. Və tangens 180 dərəcə üstə gəlinsin x göstərdiyi ki, tangens x-ə bərabərdir. Onda biz 90 minus alfaya bir x kimi baxsaq, alarıq ki, bu tangens 90 minus alfaya bərabərdir. Və tangens 90 minus alfanın da göstərdiyi ki, adın dəyişir, işarəsi də olduğu kimi qalır, kotangens alfaya bərabərdir. Həmçinin 270 dərəcə plus alfa üçün də yaza bilərik bu münasibətləri. Beləliklə, 270 dərəcə plus alfada hər biri adında dəyişir, kosinus işarəsini dəyişmir, digər üçü isə işarəsini dəyişir. Məsələn, tutaq ki, sinus 300 dərəcəni hesablamaq tələb olunur. Sinus 270 dərəcə plus 30 dərəcə yazarıq. Düstura görə sinus 270 plus alfa mənfi kosinus alfaya bərabərdir. Yəni bu bərabərdir mənfi kosinus 30 dərəcəyə. Bu da bərabərdir mənfi kök altı 3 bölünsün 2-yə. Yəni 300 dərəcə 4-cü rübün bucağıdır. 4-cü rübdə isə sinus mənfi idi. Tangens 300 dərəcəni hesablayaq. 270 dərəcə plus 30 dərəcə yazarıq. Bu da bərabərdir. Tangens 270 plus alfa adını dəyişirdi. İşarəsini də dəyişirdi. Mənfi kotangens 30 dərəcə. Bu da bərabərdir. Mənfi kök altı 3-ə. Əziz şagirdlər, bugünkü dərsimizin mövzusu çevirmə düsturları və onların tətbiqidir. Çox sağ olun, növbədə dərslərdə görüşənə dək. Salam uşaqlar, bugün biz Girdman dövləti Cavanşir və Azərbaycanın Ərəb xilafətinin tərkibinə daxil olması mövzusunu öyrənəcəyik. Uşaqlar, feodal Mihranilər sülaləsi 6-cı əsrin sonu 7-ci əsrin əvvəllərində Albaniyada siyasi hakimiyyətə malik olmuşlar. Mihranilər sülaləsinin banisi olan Mihir və ya Mihran adlandırılan şəxs Musa Kalankatlının yazdığına görə İran təqiblərindən qaçaraq Albaniyaya gəlmiş və burada Mihranilər sülaləsinin əsasını qoymuşdur. Və bundan sonra Mihranilər nəsli Albaniyada siyasi nüfuz qazanmış, siyasi hakimiyyətə malik olmuşdular. 603-628-ci illərdə olan Bizans-Sasani müharibələri dövründə Albaniya demək olar ki, döyüş meydanına çevrilmişdi. Amma 629-cu ildə bağlanan sülh müqaviləsinə görə Albaniya Sasanilərin hakimiyyəti altında qalmışdı. Amma 629-630-cu illərdə Xəzərlərlə Sasani dövləti arasında gedən mübarizədə isə Sasanilər məğlub olmuş, Albaniya Xəzər dövlətinin tərkibində qalmışdı. Çox tezliklə Xəzərin daxilində çəkişmələr, siyasi mübarizə getdiyinə görə Xəzərlər Albaniyanı tərk eləmiş və elə 630-cu ildən Varaz Qırqor Albaniyanı böyük knyaz kimi idarə etməyə başlamışdı. 7-ci əsrin 30-cu illərində, yəni 633-cü ildə Xəlifə Ömərin dövründə Ərəb qoşunları Sasani dövlətinə yürüş etmişdi. Bu döyüşlərin nəticəsi olaraq həm Albaniyada, həm Sasani dövlətinin ərazisində əhalinin siyasi vəziyyəti köklü olaraq dəyişmişdi. Alban hökmüdarı olan Varaz Qırqor Sasanilərdən asılı olsa da daxili müstəqilliyini saxlayırdı, amma Sasanilərin müttəfiqi kimi Ərəblərə qarşı mübarizədə Sasanilərə qoşun göndərdi. Qoşuna da oğlu Cavanşir başçılıq edirdi. 636-cı ildə baş verən Kadisiyə döyüşündə Cavanşir böyük qəhrəmanlıq göstərsə də Ərəblər qalib gəldilər. 637-ci ildə Ktesifon mühasirəyə alındı. 6 ay mühasirədən sonra yenə də Ərəblər qalib gəldilər və
Artıq Cavanşir başa düşdü ki, ərəblərə qarşı mübarizə aparmağın əhəmiyyəti yoxdur. Buna görə də o Albaniyaya qayıtdı. Uşaqlar, siz özünüz də araşdıra bilərsiniz ki, Cavanşir niyə ərəblərə qarşı sona qədər vuruşmadan Albaniyaya qayıtdı. Cavanşir Albaniyaya qayıdandan sonra atası Varaz Qriqorun sağlığında, demək olar ki, Albaniyada bütün siyasi vəzifələr demək olar ki, Cavanşirin əlində idi. O artıq böyük işxan, yəni böyük hakim olmuşdu. 642-ci ildə isə Varaz Qriqor onu taxt-tac sahibi etdi. 642-681-ci illərdə Albaniya hökmdarı məhz Cavanşir olmuşdu. O hakimiyyəti dövründə ağıllı siyasət yeridərək qonşu dövlətlərlə münasibətlərdə Albaniyanın müstəqilliyini qoruyub saxlaya bilmişdi. Amma 651-ci ildə ərəblər tərəfindən Sasani dövləti süquta uğrayandan sonra Cavanşir Bizansla yaxınlıq etməyə başladı. Musa Kalankatlının yazdığına görə 654-cü ildə Cavanşir Bizans hökmdarı 2-ci Konstantinlə müqavilə imzaladı və bu müqaviləyə görə elə Cavanşir həm padşahlıq xələfi, həm də İsanın həyat verici xaçının bir hissəsini almalı oldu. Deməli, Bizansla müttəfiq münasibətlərini inkişaf etdirməklə Cavanşir Albaniyanın müstəqilliyini qoruyub saxlaya bildi. Amma 60-cı illərdə Xəzərlərlə münasibətlər pisləşdi. 662-ci ildə Xəzərlər Albaniya ərazisinə yürüş etdilər. Kür çayı sahilində baş verən döyüşdə Cavanşir Xəzərləri məğlub elədi. Hətta onlara əmr edir ki, çola qapısından qayıt və bir daha geri dönmə. Amma 665-ci ildə Xəzərlər təkrar Albaniya arasında bu dəfə daha güclü qüvvə ilə, daha böyük qoşunla yürüş etdilər və Cavanşir məğlub oldu. Amma Albaniyanın müstəqilliyi qoruyub saxlamaqdan ötürü, həm də əsir götürülən əsirləri, girovları geri qaytarmaqdan ötürü, o Xəzər xaqanı ilə müqavilə imzaladı və onun qızı ilə evləndi. Beləliklə, Xəzərlərlə də münasibətləri qaydaya saldı. Amma artıq Bizans zəifləmiş, Albaniya dövləti öz mövqeyini möhkəmləndirməkdən ötürü güclü himayədərə ehtiyacı olduğu üçün güclü, böyük imperiya çevrilmiş Ərəb xəlifəsindən asılığı qəbul etməyi qərar aldı. Buna görə də 667-ci ildə və 670-ci ildə Əməvi xəlifəsi Muaviyyə ilə görüşdü. Xəlifə onun ağlına heyran qalır və Albaniya ərəblərdən asılı olsa da daxili müstəqilliyini qoruyub saxlayır. Yəni, əvvəllər ərəblərin Albaniyadan aldığı vergilərin 3-də 2 hissə aldıqları vergiləri 3-də 1-ə qədər azaldır və daxili müstəqilliyini qoruyub saxlayır. Beləliklə, Alban hökmdarı Cavanşir öz ağıllı siyasəti ilə, öz diplomatiyası ilə həm əvvəllər Sasanilərlə münasibətini düzgün qurmuşdu, sonra Bizans imperatoru ilə, Xəzər xaqanı ilə və sonda da Ərəblərlə münasibətlərini normaya salıb Albaniyanın müstəqilliyini qoruyub saxlaya bilmişdi. Amma 681-ci ildə Cavanşir öldürüləndən sonra hakimiyyətə onun qardaşı oğlu Varaz Tırdat gəldi. Onun dövründə Albaniya zəiflədi, amma 705-ci ildə onu aradan götürən ərəblər Albaniyanın da müstəqilliyinə son qoydular və 705-ci ildən sonra Girdman dövləti, yəni həm Mehranilər sülaləsi, həm də Albaniya süqut etdi. Uşaqlar, 633-cü ildə qeyd etdiyim kimi Xəlifə Ömərin qoşunları Azərbaycan sərhədlərini keçəndən sonra demək olar ki, bütün döyüşlərdə ərəblər qalib gəlmişdilər. Nahavənd və Həmədan döyüşləri ki, baş verdi 642-ci ildə, bu döyüşlərdə ərəblər qalib gəldilər. Qəzvin və Həmədan arasında olan döyüşlər isə, yəni Vəcruz döyüşü adlanan bu döyüşdə 642-ci ildə yenə ərəblər qalib gəldilər. Cərmidan döyüşündə isə 643-cü ildə artıq ərəblər tamamilə Cənubi Azərbaycan üzərində qələbə çalıb, sülh müqaviləsi belə imzaladılar. Hətta onlar əhali ərəblərin hakimiyyətini tanımalı və cizyə ödəməli deyə bir müqavilə də imzalamışdılar. 644-645-ci illərdə, yəni Xəlifə Osmanın dövründə ərəb qoşunları Cənubi Azərbaycanı tamamilə artıq ələ keçirdi. Və burada Ərdəbil yaxınlığında olan döyüşlərdə ərəblər
qalib gəlib, Ərdəbil əhalisinə bağlanan müqaviləni yenidən təzələdilər. Amma Cərmidan döyüşündən sonra ərəblər Dərbənd istiqamətində yürüşə başladılar. Dərbəndi ərəblər qapılar qapısı adlandırırdılar və baxın, onlar Bab-ül-Əvvab dedikləri Dərbəndi tutmağa çox maraqlıydılar. Çünki Dərbənd ərazisi sərhəddə yerləşirdi. 643-cü ildə ərəblərin ora yürüşü nəticəsində Dərbəndə qədər olan ərazilər ərə keçirildi. Sonra Şirvan və Dərbənd hakimi olan Şəhriyarla ərəblər arasında müqavilə imzalandı. Bu müqaviləyə görə Şirvan və Dərbənd əhalisi vergi ödəməliydi, yəni ciziyə adlanan vergi ödəməliydilər. Amma Dərbənd əhalisi sərhəddə yerləşdiyinə görə onlar sərhədi qorumaq şərti ilə vergilərdən azad olundular. Daha sonra 644-cü ildə ərəblər Muğan əhalisi ilə müqavilə imzaladılar 644-cü ildə və bu müqaviləyə əsasən hədd buluğa çatmış hər gənc bir dinar ödəməli və yaxud da ki, onun əvəzinə ciziyə verməli. Ərəblərlə səmimi münasibət saxlamalı, əgər ərəblərdən kimsə yolunu azarsa, ona yolunu göstərməli, bir gecə bir gündüz isə onu evində saxlamaqla mükəlləf idi. Beləliklə, ərəblərin 643-644-cü illərdəki ilk yürüşü, Dərbəndə yürüşü əvvəlcə uğursuzluğa nəticələnsə də, sonra həmin ərazilər təbii ki, ərəblərin əlinə keçəcək. Amma 643-cü ildə Dərbənddən sonra, yəni Bələncər yaxınlığında 643-cü ildə olan döyüşdə ərəblər məğlub olub geri qayıtdılar. Sonra ərəblər Azərbaycanın cənubunu ələ keçirdilər. Sonra ərəblər Xəzərin qərb sahillərini, o cümlədən Dərbəndi, sonra Tiflisi də xilafətin tərkibinə qatdılar. 653-cü ildə ikinci Bələncər döyüşü baş verdi Xəzərlərlə ərəblər arasında. Bu döyüşdə də ərəblər məğlub oldular. 10 illərlə müqavimət göstərilmiş olsa belə, yəni ərəblər sonra 8-ci əsrdə qalib gələcəklər Xəzərlərə, amma Azərbaycan ərazisi artıq ərəblərdən asılı vəziyyətə düşmüşdü. 705-ci ildə isə tamamilə Albaniyanın müstəqilliyinə son qoyulmuşdur. Uşaqlar, ərəblər niyə uğur qazandılar? Diqqət eləsək, görək ki, Xəlifə Ömərin, Xəlifə Osmanın dövründə əhalinin çox hissəsi, demək olar ki, Muğanda, Mildə, Azərbaycanın cənubunda olan Azərbaycan əhalisi İslamı qəbul etdilər. Bunun səbəbi ərəblərin o insanlara xoş münasibəti idi. Onların mülklərinə, onların şəxsiyyətlərinə toxunmurdular. Bir də vergilər dəfələrlə Sasanilərə görə az idi. Ona görə də ərəblər bu cənub ərazisində və Muğanda, Mildə uğurlar qazandılar. Uşaqlar, Azərbaycanın şimal hissəsində xristianlıq mövcud idi, amma ərəblər onlara toxunmurdular. Həm kilsəni himayə elədilər, həm qoşumda vuruşan xristianları vergidən azad elədilər. Xristianlar yalnız ərəblərə ciziyə vergisi ödəməklə mükəlləf idilər. Yəni, ərəblər gördüyünüz kimi kilsəni və xristianları müdafiə edirdilər. Uşaqlar, siz buna görə də xilafətin xristianlara olan münasibətini müasir tolerantlıq siyasəti ilə müqayisə edə bilərsiniz. Uşaqlar, bugün ən vacib məsələlərdən biri koronavirusla mübarizədir. Ona görə də hamımız bir olub koronavirusla mübarizə aparmalıyıq. Onun üçün təmizliyə riayət etməliyik, məsafə saxlamalıyıq, maska taxmalıyıq. Sağ olun, sağlam qalın.